Artromed Tibb Mərkəzindən dəvətli, ali dərəcəli həkim, tibb elmləri namizədi, ortoped travmatoloq, cərrah Akşın Məmmədov oynaq xəstəliklərinin müasir üsullarla müayinəsi və onların müalicə üsullarından danışacaq. İnvaziv kardioloq Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün ictimai kanalda. Bəli, biz davam edirik və proqramımızın ikinci hissəsinə start verdik. Siz də zəng edib suallarını səsləndirə bilərsiniz 404-11-79 telefon nömrəsinə. Və anonsdan da gördünüz, fərqli bir mövzu ilə biz davam edirik və demək olar ki, öz sahəsində dayaq hərəkət sisteminin müxtəlif patologiyalarında, ümumiyyətlə, fizioterapevtik nöqteyi nəzərində qiymətləndirsə eyni zamanda, öz sözünü demiş bir səhiyyə ucağı, tez-tez adı bizim bax, bu verilişimizdən səslənir. Artromed Tibb Mərkəzindən söhbət gedir. Studiyamızın qonağı da məhz Artromed Tibb Mərkəzindən dəvət etdiyimiz peşəkardır. Onu çox yaxından tanıyacaq. Biz də ilk dəfədir studiyamızın qonağıdır. Beləliklə, Artromed Tibb Mərkəzində ortoped travmatoloqu, tibb elmləri namizədi Akşin Məmmədov. Yeri gəlmişkən onu da vurğulayacağım ki, Akşin doktor Rusiyada təhsil alıb, orada öz elmi fəaliyyətini davam etdirib, praktik fəaliyyətini davam etdirib və Rusiya Elmlər Akademiyasının fəxri professordur. Xoş gəlmişsiniz. Çox sağ olun, xoş gününüz olsun. Sizin haqqınızda mən bəzi fikirlər vurğuladım, amma ilk dəfədir iştirak edirsiniz və bizim tamaşaçılarımıza da sizi təqdim etməliyəm. Bu çox önəmlidir, gəlin sizi tanıyaq. Çox sağ olun, doktor. Deməli, mən 2002-ci ildə Rusiyada öz fəaliyyətimi, necə deyərlər, institutu bitirmişəm. 2002-ci ildən ordinaturaya daxil olmuşam, ordinaturanı bitirmişəm. Ordinaturadan sonra öz fəaliyyətimi, oxuma fəaliyyətimi davam etdirib, aspiranturaya qəbul olub, aspiranturanı bitirmişəm. Aspiranturanı bitirdikdən sonra isə tibb elmləri namizədi alıb 2007-ci ildə Novosibirsk dövlət tibb travmatologiya ortopediya institutunda fəaliyyət göstərmişəm 16 il. Gözəl. Əslində yeni bir məlumat burada səslənəcək. Biz travmatologiya ortopediya dedikdə çox geniş bir anlamı nəzərdə tuturuq hər zaman, amma bizim proqramımızın ikinci yarım hissəsində nələri sıxışdıra bilərik, hansı məlumatları sizə çatdıra bilərik? Bir ilk var. Mən elə bir buradan oxuduğumda əslində doktor sağ olsun ki, öz fəaliyyətində bunu da əlavə edibdir. Mən heç vaxt bunu eşitməmişdim. İllərdir, aylardır bu müxtəlif, belə deyək, səhvkidə bu tərs mövzuları biz eşidirik, onunla diskusiya edirik həmkarlarımla, amma bu haqda az sonra sadəcə anons edirəm. Avtopilot bilirsiniz nədir? Avtomobillərdə olan avtopilot bilirsiniz. Amma ortopilot nədir? Ortopilot çox maraqlıdır. Oynağa yerləşdirilən o nədir elə? O haqda söhbət gedəcək. Çox maraqlı bir detaldır. Bu, qaçırmayın bunu. İrəliyən dəqiqələrdə mütləq o sualı səsləndirəcəm və doktor özü şərh edəcəkdir. Amma istəyərdim öncə bizim klassik mövzulardan birinci başlayaq. Oynaq artrozları, oynaq artrozlarının yaranma səbəbləri. Bəli, oynaq artrozlarının yaranma səbəbləri çoxdur. Yəni, tibbdə, elmdə, baxanda çox fərziyyələr var. Soyuqdan, travmalardan, travma zamanı, yaşla əlaqədar deyilir, amma yaşla əlaqədar deyil. Ona yəni, oynağın yaşlanması deyil bu. Bəli, ona görə ki, biz cavan yaşlı insanlarda da, 20 yaşında insanlarda da təsadüf edirik oynaqların artrozuna, oynaq qırdağının dağılması, yeyilib dağılmasına. Deməli, bəzi xəstəliklər revmatizma gətirib səbəb ola bilər, gətirib çıxarda bilər oynaq üstlüyünün dağılmasına və oynağın funksiyasının itməsinə. Bu qədər. Siz eyni zamanda biz, belə deyək, hər dəfə vurğuluyuruq bunu. Ümumiyyətlə, Artromed Tibb Mərkəzindən təşrif buyuran bütün həmkarlarımla bərabər biz bir məsələni danışanda onun İki baş olur. Bir tərəfdən cərrahi yanaşma var orada, digər tərəfdən konservativ yanaşma var. Məsələ bu nöqtəyi nəzərində sizin fəaliyyətinizdə nə zaman oynaq problemlərində konservativ, nə zaman cərrahi yanaşma mütləqdir? Oynaq problemlərində deyək ki, qısa olaraq götürək ki, tamaşaçılarımıza
yani çatdıra bilək öz fikrimizi. Götürək diz oynağın. Diz oynağında birinci, ikinci, üçüncü dərəcəli artrozlara müşahidə edirik. Demək birinci, ikinci dərəcəli artrozlarda yani oynaq səthi tam dağılmayıbsa, səth hələ qalıbsa, müalicə eləmək mümkündürsə, biz elə oynaqları müalicə edirik və tam oynağın necə deyərlər sağalmasına və uzun müddətli fəaliyyət göstərməsinə gətirib çıxardırıq oynağı. Yox, əgər oynaq səthi tam dağılıbsa, bu üçüncü, dördüncü dərəcəli artrozdursa, oynaqları müalicə eləmək qeyri-mümkündür. Halbuki pasiyentlərimiz haradasa başqa bir klinikalarda onlara vəddər verilir ki, yox, oynağı müalicə eləmək olar, dərman preparatları ilə, oynağı müalicə eləmək olar, gəllərlə. İnandırım ki, sizi bu olmayan bir şeydir. Oynaq 3-cü, 4-cü dərəcəli artroz ancaq əməliyyat olunmalıdır. Dünyanın hər yerində götürək Almaniyanı, götürək Fransanı və yaxud Amerikanı 3-cü, 4-cü dərəcəli artrozlar ancaq əməliyyat olunub, oynaq səthi dəyişdirilir. Oynaq səthinin dəyişdirilməsi və ya süni protez oynaqlarla əvəz olunması bunların nə zaman tətbiqi çox önəmlidir, amma bir telefon zəngimiz var, onu qəbul edir, ondan sonra fikrimizi tamamlayaq, doktor. Səlyan rayonundan zəngimiz var. Alo. Salam, Əliş. Salam. Günortası xeyir olsun. Vaxtınız xeyirli olsun, buyurun. Bəki, mən sağlığımda oynaq hissədə yanma, göynəmə var. O ağrı elə olur, dəhşətli olur, sonra həmin hissədən fəqərə sütununa vurur. Fəqərə sütununa. Bir də ki, aşağı sağ qısımda diz qapağın ətrafı oynaqlara, bir də arxasında. Yəni, onurğa üstünü demək istədiniz. Bel nahiyyə vurur ağrılar, yoxsa onurğa... Bəli, bəli. Yəni, onmada. Elə bil fəqərədən ayrılan hissədə, onma ilə onun arasında bir də onma qarışıq yanma hiss eləyirəm. Yanma. Bir sual vermək olar da. Bir də küt ağrılar. Küt ağrılar. Sual vermək istəyirdim sizə. Sizdə ayaq keyməsi olmur? Yəni, ayaq keyib hiss eləmirsiniz? Yox, yox. Demək olar ki, yox. Şeylər olmur. Təşəkkür edirəm. Neçə yaşınız vardı, onu da soruşum. 64. 64 yaşınız var. Təşəkkür edirəm sualınıza görə. Allah şəfa versin. Gəlin, dinləyək. Bəli, sualı cavablandırın tamaşaçımıza. Tam aydın cavablandıra bilməsəm də. Ona görə ki, pasiyentimizi görməmişəm, müayinələr olunmayıb. Amma pasiyentimizin verdiyi sualdan bilinir ki, çox güman ki, 80% bu oynaq problemi deyil. Əgər yanğılar baş verirsə, dediyi kimi, o bel hissədən gələn ağrılardırsa, bunun oynağa heç bir aidiyyatı yoxdur. Ona görə ki, oynaq ağrıları olanda, butçanaq oynağında olan ağrılar olanda, deyək ki, butçanaq oynağında 3-cü, 4-cü dərəcə artrozdur və yaxud oynaq kəlləsinin nekrozudur, deyək ki, belə bir əlamətlər olanda pasiyentlər ancaq ağrıların paxta olduğunu, qasıq nayəsində, bəli, tamamilə doğrudur olduğunu vurğulayırlar. Yəni, ağrılar beldən gəlsin, yandırıcı ağrılar olsun, bu axta pasiyentlər danışmır. Əgər bu oynaqdırsa, əgər bu fəqərələrdirsə, hə, çox güman ki, fəqərələrdir. Mən... Çox güman ki, müayinədən keçmək. Aha. Mən yana demək istəyərdim ki, bizim tamaşaçımıza MRT eləsin, diagnostika fəqərələri, bel sütun MRT-sini eləsin və ondan sonra həkimə müraciət eləsin. Ya bizə gəlsin, bizə müraciət eləsin. Müraciət edin, Artromed Tibb Mərkəzinə. Mən özüm də oraya getmişəm və orada da kifayət qədər ciddi bir sistemin orada necə o tibbi xidmətin təşkil olunduğunun fərqindəyim. Hətta buradan bizim daimi bu mövzuları müzakirə etdiyimiz Müzəffər doktora, Müzəffər Ətayıda buradan salamlarımı çatdırıram. Artromed Tibb Mərkəzinin rəhbərliyinə və bütün kollektivinə o cümlədən əlbəttə təşəkkürlərimi bildirirəm. Əbəs yerə sual vermədim. Hər halda dizdəki problem, yəni periferiya, distaldakı problem belə vurmaz, beldəki problem distala vurar, bəli, daha məntiqlidir deyə düşünürəm. Tamamilə o yüzden doğru. Mütləq çox doğru buyurdu doktor. Müraciət edərək maqnit rezonans tomoqrafiyası keçməklə siz əlbəttə müəyyən məsələləri görə bilərsiniz. Siz deyil də həkim, yəni həkimə müraciət edəcəksiniz və təyinat ondan gələcəkdir. Əməliyyat dedik ki, protez oynaqlar və konservativ müalicə. Konservativ.
konservativ müalicə nə deməkdir? Nə eləmək olar daha doğrusu tamaşaçılarımız? Sətinin dəyişdirilməsi və protez oynaqlar və bayaq da belə bir diferensiyasiya. Mən diferensiyasiya eləmək istəyirdim müalicə və protezlərlə. Protezlər. Ha vaxt müalicə olar, ha vaxt protez olar, mən tamaşaçılarımıza danışdım. İndi demək istəyirdim ki, nə eləmək olar, nəyə əl ata bilərik oynaq sətinin, necə deyərlər, qığırdağın dağılmasının və yaxud deyək ki, artrozun birinci, ikinci dərəcəli olanda. Deməli, biz dərman preparatları ilə, iynələrlə, daha doğrusu oynaq daxili mayələrlə, oynağın yiyilib daha da dağılmasının qarşısını bir qədər də olsa alırıq. Oynağın yaşamasına bir qədər də olsa gümanlar və vaxt salırıq. Amma əgər yenə də deyirəm, söhbətimizə qayıtsaq, oynaq 3-cü, 4-cü dərəcə dağıntı varsa, oynaq səhəti dağılıbsa, oynaq ancaq əməliyyat olunub, endoprotez əməliyyatı oynaq dəyişilməlidir. İlkin simptomlardan da bəhs edək. Hansı simptomlar? İndi, əlbəttə, oynaq kapsulasının oradakı deformasiyalar, dəyişikliyi, dağılma məsələsi dediniz. Sıradan tamamilə oynağın çıxması bu ən pik həddlərdir. Hansı ki, artıq burada görüləsi bir iş yoxdur. Dediyiniz kimi, cərrahə müdaxilə ehtiyac var. Amma ilkin vaxtlarda, risk faktorlarından az öncə bəhs etdik, hansı hallarda gənclərdə də dediniz ola bilər, yaşlılarda da. Bu artıq böyük bir auditoriyanı əhatə etdi. Ona görə də risk faktorları nələrdir, kimlərdə, hansı əlamətlər varsa mütləq indi müraciət etsinlər. Bu önəmlidir. Çox sağ olun sualınıza görə. Deməli, risk faktorlarından ən, necə deyərlər, əsaslı olan faktorlardan biri, faktorlar çoxdur, əsaslı olan faktorlardan biri travmalardır. Yəni ki, biz travma alıb, cüzi travma deyək də, yəni xəstələrimiz başa düşsün. Cüzi travma, yəni yıxıldım, dizimə əzdim, amma bir şey olmadı, bir ay gəzdim, bir balaca ağradı, onunla da ötərcə oldu, keçdi, getdi. Elə zaman, elə an olur ki, diz oynağı zədələnir və təkan nöqtəsi elə bizim o bir balaca yıxılmağımız olur. Yəni, diz oynağı başlayır ağrılar verməyə, mütəmmadi olmasa da həftədə bir dəfə, ayda üç dəfə oynaq ağrıyır. Pasiyent, necə deyərlər, həkimə müraciət eləmir. Fikirləşir ki, bugün keçər, sabah keçər. Bu illərlə bu proses davam eləyir. 2-3 ildən sonra pasiyent yanımıza gələndə, həkimin yanına gələndə biz müşahidə edirik ki, diz oynağında artıq 2-3-cü dərəcəli və yaxud 1-2-ci dərəcəli artroz müşahidə olunur. Yəni, faktorlardan biri travmalardır. İkinci faktor soyuq. Yəni, soğuqda qalmaq, oynaqları soğuğa vermək. Üçüncü faktor ağır iş görmək, çəkinin ağır olması bu faktorda çox mühüm rol oynayır. Ona görə fikir vermək lazımdır həm çəkiyə, çəkini çoxaltmamaq. Əslində, ağır çəkili bir insanların idman salonlarında sanki tez ağrıqlıyım deyə qaçmaq və müəyyən o oynaqları gücə salan o idman növləri var. Mən indi orada xizəy idman növüdür, qaçmaqdır, yüksək mərtəbəyə dırmanmaqdır. Bu kimi hallar əlbəttə ki, oynaqları deformasiyaya uğradır. Bunun elə əslində siz başlanğıcını verdiniz, mən gerisini izah etdim. Əməliyyat zamanı olan travmalar, cərrahi əməliyyat zamanı və ya əməliyyatdan sonra yaşanıla biləcək mənfi hallar nələr deyə bilərik? Əməliyyat zamanı və əməliyyatdan sonraki necə deyərlər hallardan biri əməliyyat texnikasının necə deyərlər yəni başa düşmək olsun. Heç kimi pis demək istəmirəm, heç kimi bir yaxşı bir söz o mənada yox. Yəni həkim səhvləri əməliyyat zamanı, buraxılan səhvlər, əməliyyat texnikasının dəqiq yerinə yetirilməməsi gətirib çox səhvlərə, yəni əməliyyatdan sonra çox, necə deyərlər, mənfi hallara gətirib çıxarda bilər. Bu mənfi hallardan da biri, deyək ki, ən yüngülün deyim, sonra ən ağırın deyəcəm, ən yüngülü oynağın funksiyasının pozulması, bu hələ ən yüngülüdür. Götürək yenə də deyəm diz oynağın funksiyasının pozulması, dizin tam qatlanıb açılmasının məhdudlaşmasıdır. Ağır fəsadları götürsək, ağır fəsadlar oynaqda iltihablı prosesə qoşulması oynağın əməliyyatdan sonraki bu ağır proseslərdən biridir.
Düzdür, fəsadlar çoxdur, amma ən mühüm fəsadlar oynağın funksiyasının pozulması və iltihablı prosesin oynağda başlamasıdır. Ən önəmli. Və Akşin doktorun əməkdaşlarımız tərəfindən hazırladığı ənənəvi bütün qonaqlarımız üçün biz bunu edirik. Sağ olsun onu təşkil edən əməkdaşlarımız. Süjeti var, görüntüləri var. Orada iş prosesi və əlbəttə ki, iş şəraiti əks olunubdur. Gəlin izləyək. Bəli, biz davam edirik və az öncə elə ekranlardan da gördünüz Artromed Tibb Mərkəzi idi. Artromed Tibb Mərkəzinin ortoped travmatoloqu, tibb elmləri namizədi Akşin Məmmədovun görüntülərini biz izlədik. Özü isə studiyamıza əyləşib və sıra gəldi, çatdı. Çox önəmli, az öncə anons etdiyim və mənim üçün də qəribə səslənən prosesə ortopilot. Görüntülər vardı, görüntülər ekrana gəlsin. Az öncə mən gördüm, orta pilot, belə də yazılıb elə burada. Gəlin, bunu izah edək ki, söhbət nədən gedir? Olardı. Buyurun, əlbəttə. Demək, tamaşaçılarımıza yenə də qayıdaq o söhbətimizə ki, cərrahi səhvlər, yəni ki, çox sağ olun, yəni ki, əməliyyat zamanı olan səhvlər və səhvlərin gətirib oynağın funksiyasının pozulmasına çıxması, təkrar əməliyyatlara çıxması, necə deyərlər, həm xəstənin orqanizminə dəyən ikincili ziyanlar, həm klinikaya dəyən ziyanlar, yəni hamını götürmək lazımdır. Bu nöqtəyi nəzərdən xaricdə, deyək ki, Almaniyada, klinikalarda, Amerikanın klinikalarında və bizim klinikalarda bu yaxınlarda belə bir sistemdən istifadə olunacaq bizdə artıq, xaricdə istifadə olunur. Çox böyük rezonansa, çox böyük yer tutub. Nə deməkdir ortopilot? Biraz hə, o tərəfdə duraq, zəhmət olmasa. Bəli, nə deməkdir ortopilot? Ortopilot, hələ deyək ki, hava gəmlərində avtopilot eyni başa düşülür. Yəni ki, insanın iştirakı olmadan səthlərin yonulmasını, necə deyərlər, səthlərin yonulmasını bizə kömək eləyir ortopilot. Yəni ki, insan iştirak eləmir. Təmin edir. Təmin edir, bəli. Ortopilot əməliyyat zamanı bud və bud sümüyünə antena şəklində o birisi şəkli verə bilərik. Növbəti şəkli rica edirik. Bəli, bu ortopilotdur. Avadanlıq budur. Avadanlıq budur, bəli. Deməli, qoşulur, əməliyyatdan qabaq qoşulur bud sümüyünə və bazı sümüyünə qoşulur, antenalar qoşulur. Ortopilot antenaları tutur. Tutduqdan sonra özü bizə istiqamət verir. Yəni ki, əməliyyat başlayır. Əməliyyat başlayandan sonra, deməli, bud sümüyünün mişarlanması, belə deyək də, biraz qrubu deyək, necə deyərlər, bud sümüyünün mişarlanması neçə dərəcə bucaq altında olmalıdır, nə qədər təşkil olunmalıdır, bizə ortopilot deyil. Yəni ki, cüzü olaraq, necə deyərlər, 2 dərəcə bucaq altında, 3 dərəcə bucaq altında səhvimiz olarsa, yəni insani səhv, həkimin səhvi olarsa, o səhvin olmamasına, yəni, zəmanət verən ortopilotdur. Yəni, səhv olanda bizə düzəliş eləyir. Deyir ki, 2 qradus sola, 2 dərəcə bucaq altında sağa.
Yəni, ortopilot sistemi budur. Ortopilot sistemindən istifadə ediliksə, deməli, 100%-dıq, 100%-dıq, 99,9% demək olar ki, əməliyyat keçəcək gözəl. Oynaqda qatlanma, açma olacaq tam. Ona görə ki, oynaq arası səhət növbəti şəkilimizi göstərə bilərik. Sonraki şəkili təqdim edək. Bəli, oynaq səhətlərinin dəqiq, bayaq dediyim kimi mişarlanması 99,9% dəqiqliyi yenə də demək istəyirəm və balansın dəqiq olması, balans yəni bağların balansirovkası mişarlanmadan sonra dəqiq 100% olunmasını təmin edir. O təminatdan sonra yəni biz özümüz də xəstəyə də, özümüzə də 100% təminat verə bilərik ki, bəli, əməliyyat 100-ün 100-ə dəqiq icra olunub. Dəqiq icra olunub, bəli. Və əməliyyatdan sonra görüntülər diskə yazılır, əməliyyat zamanı olunan görüntülər. Görüntülər, yəni demək istəyirəm ki, avtopilotun verdiyi dəqiq parametrlər diskə yazılıb, xəstəyə təhvil verilir. Harada istəyib, qoyub, baxa bilər. Hansı müddətdə baş verir bax, bu proses? Müddət deyəndə nəyə nəzərdə tutursunuz? Yəni, məsələn, nə qədər davam, nə qədər çəkir? O əməliyyat vaxtı da icra olunur, sonra nə baş verir, məsəl üçün, patientin həyatında? Əməliyyat vaxtı hardasa 1 saat çəkir. 1 saat? Bəli, ortopilot istifadə edəndə 1 saat çəkir. Demək olar ki, əllə, yəni mexaniki əməliyyat əgər çəkir saat yarım, 1 saat, 30 dəqiqə, 20 dəqiqə, ortopilotdan istifadə edəndə dəqiq parametrləri verdiyinə görə fikirləşmək heç lazım deyil. Əməliyyat müddətini qısaldır. Bəli, əməliyyat müddətini qısaldır. Əməliyyatdan sonrakı bizim fizioterapiya proseduraları, bizim maqnit terapiya proseduraları, hansı ki yönəlib diz oynağının bükülüb açılmasının tamlanmasına, o da necə deyirlər, o vaxt da gödəlir. Ona görə ki, əməliyyat düz dəqiq, 100% dəqiqliyi ilə yerinə yetirilib. Yerinə yetirilir. Əlaqə nömrələrini görürsünüz. Bu nömrələrə zəng edərək dayaq hərəkət sisteminə bağlı ortoped, travmatoloqa yönləndirəsi suallarınız, şikayətləriniz, ümumiyyətlə sağlamlığınızla bağlı bütün sualları, müraciətləri edə bilərsiniz. Buyurun, əyləşin, doktor, zəhmət olmasa. İki sual var. Çox maraqlıdır suallardan biri mənim üçün də, tamaşaçı suallarımızdır, mən səsləndirəcəm. 60 yaşında bir xanım pasientdir, hərəkətsizdir, yəni hərəkəti yoxdur ümumiyyətlə və psixoartrit diaqnozu qoyublar. Psixoartrit iki mənalı qarşılana bilər. Bu, psixoloji bir problemdirmi, yoxsa doğrudan da psixoartrit deyə bir diaqnoz varmı? Yox, elə birinci, o ikinci sualı qoy səsləndirin, psixoartrit diaqnozu yoxdur. Yoxdur. Yox, elə bir şey yoxdur. Ola bilsin ki, tamaşaçımızın səhvidir. Artrit var, amma psixoartrit yoxdur elə diaqnoz. Bu bir. Birinci sualı cavablandırım ki, əgər tamaşaçımız deyir ki, tamam yerimirəm, qəti olaraq, yəni uzanmış şəraitdədir və yaxud oturaq şəraitdədirsə, oynaqlar, bu söhbət belə başa düşəyim ki, oynaqlardan gedir, hərəkətsizdir. Əgər oynaqlar hərəkətsizdirsə, mən o tamaşaçımıza əməliyyat eləməyin məsləhət görmürəm. Yəni, belə insanlara əməliyyat əks göstərişdir. Nəyə görə? Yəni ki, ola bilsin, haradasa, hansısa yenə də deyirəm, klinikada desinlər ki, gəlin sizə əməliyyat eləyək, oynağızı dəyişək, siz yeriyərsiniz. Amma bu qətiyyən səhvdir. Yerimeyən insanları əməliyyat eləmirik nə səbəbdən? Ona görə ki, əzələlər, bağlar bir formada yığılıb qalır. Sonradan protez qoyulandan sonra, oynaq dəyişiləndən sonra onların fəaliyyətinin, funksiyasının deyək, yenidən öz ilkin vəziyyətinə qayılması necə deyilərə paşki qəti mümkün deyil. Onu heç cür eləmək mümkün deyil. Yəni ki, olub belə xəstələr, biz o xəstələrdən keçmişik və o hallara qayıtmaq istəmirik. Hərəkətsiz, tam hərəkətsizdirsə xəstə, ona əməliyyat eləməyə necə deyirlər, dəyməz.
Yəqin ki, bir də psixoloji həssas xanımdır, ona görə də faraq elə insanlar sevirlər desinlər ki, məndə mütləq bir problem var, durub yerimirlər, amma əslində yerisə bəlkə də bəli, biz sözlə oradan bəlkə bəli, sözlə qubat olaraq demək istəyirəm ki, xəstələrimizə başa salmaq istəyirəm ki, əgər oynaq ağrıyırsa, əgər oynaqda məhdudiyyət varsa, əgər siz bilirsiniz ki, oynağınızda artroz problemi varsa, oynaq tam deyərək dağılıb deyək ki, də, hərəkətsiz oturmasınlar. Elə oynaq, necə deyərlər, əgər dağılıbsa da, düz, yaxşı hərəkət eləmirsə də, sonra ona hərəkət eləmək lazımdır. Yenə dayandız, hərəkətsiz qalma olmaz, hərəkət həyatın başlıca şərtidir. Başqa bir sual da var, bir çox tamaşaçının sualıdır, mən cəmləşdirib onları verirəm. Oynaqlarda hərəkət vaxtı gələn səs. Başa düşdüm, indi bu sualı cavablandıraram siz üçün. Amma oynaqlarda... çox 2 dəqiqə zamanımız qaldı bununla bağlı. Oynaqlardan adətən bəli, gəlirlər, pasiyentlər olur, çox olur, soruşurlar ki, şıqqıltı səsi gəlir. Oturanda, duranda, qalxanda, amma oynağım ağramır, ağrım yoxdur, hər şey yaxşıdır, bir səs var. Bu nə ola bilər, doktor, bu nəyin səsidir? Deməli, əgər biz diagnostika eləsək, kompüterlə tomografiya adətən eləyirlər dizi, diz qapağının, biz diz qapağı deyilik, diz qapağı deyəndə başa düşülməsin diz özü. Adətən elə tamaşaçılarımız var, dizin özünə diz qapağı deyilik. Xeyr, diz qapağı ayrılığında. Dizin üstündə yerləşən patellar dediyimiz. Göstərim, mən yaxını gətirəcəm. Yəni, bu dostumuzu tez-tez Akromet tibb mərkəzindən mütəxəssislər gəldikdə ön plana çəkirəm. Burada da yaxınlaşdırıb. Bəli, yəni tam aydınlıq olsun, tamaşaçı başa düşsün ki, patella dediyimiz bir sümük var, diz qapağı buna deyirik. Adətən bu səs çıxıltı olur travma almış insanlarda. Demirəm o travmanı dünən alıb, bir gün qabaq alıb. Ola bilsin 5 il bundan qabaq, 10 il bundan qabaq bir cüzü yıxılıb, bir şey də olmayıb. Patella özü bağlarla bağlıdır. Deməli, yan bağlar, uzununa və aşağı olan bağlardır. Əgər patellanın özündə hər hansı bir yan bağdan biri zədələnərsə, necə deyirlər, əks tərəfdə olan bağ patellanı çəkir arxa istiqamətə. Çəkəndə əgər biz patellanın... Tarazlıq pozulur. Bəli, tarazlıq pozulur. Balaca fırlatdım, göstərmək istəyirəm ki, patellanın iç tərəfində spesialni çuxur var. O çuxur, bu sümüyünün çuxuru ilə hərəkət edir. Və o çuxur, necə deyərlər, patellanın bu çuxura düşmədiyindən diz qatdalananda, necə başa salım tamaşaçını, başa düşsün, yəni buna bax, bura baxmaq lazımdır. Patella arxaya və önə hərəkət edəndə o səslər izlənir. O, o demək deyil ki, dizdə artroz var və yaxud diz dağılıb və yaxud böyük bir problemlər var. O, patellada olan bağın cüzü olaraq zədələnmə, tam yox cüzü olaraq zədələnməsidir. Bəs məsələn, bu oynaqların belə sanki bu şəkildə bəli, səs verməsi və yaxud da ki, Oman ahiyyəsində bu çanaq oynağındakı yenə hərək idman vaxtı məsələn, xüsusi bir səsin, daha kobud bir səsin tonda gəlməsinə əvə aldır. Oma nahiyyəsində gələn səslər adətən bu çanaq oynağının qol oynağında olduğu kimi dodağı var, biz ona dodaq deyirik, yumuşaq toxmadan ibarət olan dodaq. Yenə də o səslər adətən travma almış insanlarda olur, yəni insan travma almayıbsa elə səslər eşidə bilmərik. Bu çanaq oynağında əgər o səslər baş verirsə, siz deyən möhkəm səslər, o adətən oynaq dodağının zədələnməsindən əmələ gələn səslərdir. Təşəkkür edirəm, doktor. Minnətdaram iştirakınız üçün və maraqlı məlumatlar üçün. Düşünürəm, bugün də maraqlı və fərqli mövzularla əsas odur ki, qarşınızda olduq, yenilikləri öyrəndik və həftəmizi sonlandırdıq. Bizim işimiz tibbi maariflənmədirsə, sizin də əsas məsuliyyətiniz hər bir insanda olduğu kimi canınızın sağlığına biganə qalmamaqdır. Xoş həftə sonu arzu edirəm hər kəsə. Görüşənə dək.